Dünyanın ən nüfuzlu təsir ocaqlarından olan Kaliforniyanın Stanford Universitetində fəaliyyət göstərən Azərbaycan musiqisi və mədəniyyəti kursunun tələbələri universitetdə geniş konsert proqramı ilə çıxış ediblər. Sözü gedən kursun müəllimi, Mahir Kamancha ustası İmamyar Hasanovun rəhbərliyi altında tələbələr tar, qaval, ud, piano və digər musiqi alətlərində Chahargah, Heyrati kimi mühəmmələrimizi, eləcə də Gubanin ağalması, Sari Gelin, Lachin və digər xalq mahnılarımızı ifa ediblər. Stanford Universitetinin tələbələri, professor və müəllimlərinin iştirak etdikləri konsertdə təqdim olunan hər bir musiqi nömrəsi alqışlarla qarşılanıb. Qeyd edək ki, Azərbaycan musiqisi və mədəniyyəti kursu 2013-cü ilin aprelindən etibarən Stanford Universitetinin musiqi fakültəsində təsis edilib. Bu, Stanford Universitetinin tarixində Azərbaycan musiqisi və mədəniyyətini tədris edən ilk kursdur. Burada təhsil alan tələbələr Azərbaycanın zəngin musiqi mədəniyyəti, xüsusilə mühəmmələrimizi mənimsəyərək müxtəlif musiqi alətlərində Azərbaycan mahnılarını ifa etməyi öyrəniblər. Nifteliyev xəbərlər.